yaşayan adamların bir çoxuna ümumiyyətlə soruşmurlar. Onların vəsiqəsini alırlar, yeni Azərbaycan partiyasının üzvlüyünə qəbul edirlər. Qəbul olmaq istəməyən adamlar işlə təmin olunmur. Yəni, mən bunu dəfələrlə eşitmişəm. Məcburi qaydadadır sanki. Əgər sən dövlət qulluğuna gəlirsənsə, mütləq şəkildə şərt olaraq həmin partiyanın üzvlüyündə olmalısın. Və əhalinin ən aktiv təbəqəsinin böyük bir hissəsinin hesab eləsək ki, dövlət qulluğundadır. O zaman yerdə qalan adamlar, necə deyərlər, o bizim indi bayaqları qeyd etdiyimiz o fəhləy kəndli sinfi, onlar çox narahatdırlar, çox qorxurlar, elə bir toplum yaradıblar ki, məsələn, imzasını atmağa qorxur adam, vəsiqəsini verməyə qorxur adam, çox, necə deyərlər, müxtəlif versiyalar var, maxinasiyalar eləyirlər, təsirlər eləyirlər, hüquq mühafizə orqanları bu işlərə çox diqqətlə nəzarət eləyir. Yəni, o baxımdan insanları qınamaq da olmur. Biz qanuna doğru, qanunun daha yüngülləşdirilməsi, daha, necə deyərlər, bu dərəcədə ağır şərtlər yox, qəbul edilən, mövcud, reallığa uyğun şərtlər daxilində olmasını tələb etməliyik. Biz insanlardan heç nə tələb etməməliyik, deyilmi? Əvvəlcə bizim tələbimiz Milli Məclisə, həmin qanunu qəbul edənlərə, o cür qanunu o cür qəbul edənlərə olmalıdır iradımız. Yox, artıq qatar gedib, yəni ki, qanuna bunlar nə düzəliş eləyəndir, başqa bir, bu Venesiya komissiyasına göndərilməlidir, öyrənilməlidir beynəlxalq təşkilatlarda. Hansı dərəcədə ümumiyyətlə beynəlxalq aləmdə bu standartlara cavab verir, burada insan haqları pozulur, pozulmur. Çox orada sualları var idi, yarımçıq qalan. Yəni ki, bizdə vəziyyət belədir. Azərbaycan reallığı ilə, Azərbaycan reallığını diktə edən şərtlərlə siyasi fəaliyyət göstərmək bu ölkədə getdikcə çətinləşir. Tutaq ki, bizim yaşda nəsil, yəni ki, çıxdı da indi bir sıradan bir vaxt gəldi, 3 il, 5 ildən sonra bizim artıq müəyyən bir yaş dövrümüz var, yoruluruq. Hansısa bir cavan, bir siyasətçi özünü siyasi meydana atmaq istədi. Onun üçün məncə bu məhdudiyyətlərlə çox çətin olacaq. Təbii ki, bir var 30 ilin partiyası fəaliyyət göstərir və həqiqətən də fəaliyyət göstərir. Bir də var ki, yeni bir yaradırsan partiya, yeni bir elə bir sanki yeni ev almışsan, onun içərisinə əşya ilə doldurursan. Buna bir müddət lazımdır, vaxt lazımdır. Bu şərtlər daxilində birinci gündən mütləq şəkildə 5000 üzün olmalıdır demək özü nədir necədə realdır? Yəni bu mümkün. Yox, 6 ay müddətinə 5000-ə çatdırmalısan. Necə? Mümkün deyil. Yəni, sən ən azı bu insana imkan yaratmalısan, insanlar arasında iş aparsın. İlk növbədə onu qeyd edeyim ki, yeni qanuna görə qeydiyyatdan keçməmiş partiya özünü partiya kimi təqdim eləyə bilməz. Kimsə onun adından çıxış eləyir. Amma qeydiyyatı da almır. Qeydiyyatı da almır o heç, o bir məsələ. Siz təsəvvür edin, bu insan hansı ad altında insanları cəlb eləməlidir. Çox maraqlıdır, bəli. Bu partiya deməsinin, nə bilim, hansısa bir qurumun, təşəbbüs qrupunun, nə bilim, filanıncı üzvü sizə müraciət edir, filan deyir. Nə dərəcədə ciddi qəbul? Hə, qəribə bir şeydir. Ondan sonra da laf tutaq ki, bugün də yığdı bir neçə yüz nəfəri, 50 nəfər təşəbbüs qrupunda ilkin olaraq üzv olmalıdır. Yaxşı, bunlar da iş aparmalıdırlar. Ona bir tribuna yaradılmalıdır. Bu azad söz demək imkanı yaradılmalıdır. Təsəvvürə gəlməyən bir şeydir. Təsəvvürə gəlməyən bir şeydir. Biz partiyanı təsis eləyəndə 99-cu ilin axırı sonları idi. 2000 nəfərə yaxın adamla biz bir partiya üzvlərini siyasın hazırladıq. Yəni bu qədər adamı hələ ki gəzib bir imza toplaya bilmişdik. 99-cu ildən başlayaraq bizim ancaq itirəcəyimiz daha çox oldu. Nəinki qazandığımız, nəyə görə? O imkan bizə yaradılmadı ki, biz normal fəaliyyət göstərək, normal sözümüzü deyə bilək və insanlar da sonda yavaş zaman ötdüyücə baxırlar ki, əşi, bu ciddi alınmır, bir şey deyə bilmirsiniz. Azərbaycan insanın özünün də bir yaraşma, məsələ yanaşma forması var da. Yəni belə.
Yəni, Azərbaycan insanı, gəlin belə razılaşaq da, artıq vədlərə yox, real addımları gözləyir. İstər iqtidardan, istər müxalifətdən, istər bütün siyasi qurumlardan real addımlar gözləyir. Təbii olaraq iqtidarın daha da geniş imkanları var. Amma həm də siyasi partiyaların bəyanat vermək gücü var. Ən azından. Hər hansı bir hadisə ilə bağlı, hər hansı bir məsələ ilə bağlı. Bu aktivlik də hiss olunmur, Elşən müəllim. Bu aktivlik niyə hiss olunmur? Mən sizə deyim ki, bax, Azərbaycanda, mən bilmirəm, bizim fəaliyyətimizi izləmişsə yoxsa yox. İstər mən özüm şəxsən sosial şəbəkələrdə, istərsə də mətbuatda çıxışlarım tez-tez olur. Digər sol yönümlü partiyalara baxanda, bizim fəaliyyətimiz onların fəaliyyətini bəlkə bir 20 qat üstələyir. Çünki onların arasında biz nə, indi Azərbaycanda kim var ki, bir neçə Komünist Partiyası var. Komünist partiyalarına insanların münasibəti məlumdur. Bir sosial demokratlar idi. Onlar da özlərini buraxdılar. Bir qalan da elə bir... Komünist Partiyası var idi. Bir neçəsi. Bir neçəsi. Və onlar da artıq fəaliyyət göstərmir, belə anlaşılır. Yox, mən yəni ki, son vaxtlar onların nə çıxışlarına, nə bəyanatlarına, nə hansısa bir hadisəyə münasibətlərinə, mətbuatda və digər, istər sosial şəbəkə olsun, rast gəlmirəm sadəcə olaraq. Elşən müəllim, mən ümumiyyətlə sosial məsələlərə də, problemlərə də toxunmaq istəyirəm. Ölkədə çox böyük sosial problemlər var. Tutaq ki, qanunlar qəbul olunur, həmin qanunlar qüvvəyə minir və bir də baxırsan ki, tutaq ki, 50 nəfərdən 10-una qanun tətbiq olunur, 40-ına tətbiq olunmur. Hər şeyin başında təbii olaraq rüşvət dayanır. Amma elə bir məsələlər var ki, məsələn, təqaüd yaşının qaldırılması və yaxud uşaq pullarının verilməməsi, qazilərə çox az müavinətlərin verilməsi. Yəni, bu istiqamətdə sizin görə biləcəyiniz, siz yəqin ki, ümumiyyətlə, Azərbaycanın indiki durumunda hansı dövlət büdcəsinə malikdir, necə iqtisadiyyatını necə inkişaf etdirir, yəni bütün bunlardan sizin məlumatınız var. Yəni, bu problemlərin içərisindən çıxmaq mümkündür mü? Əgər təbii ki, rəhbərlik səviyyəsində bu istək olsa, İnsanlar, yəni yüksək vəzifədə oturan insanlarına söhbət gedir. Nəfslərini boğa bilsələr, həqiqətən də vəziyyəti real qiymətləndirib, o nöqtəyi nəzərdən çıxış eləsələr, əlbəttə ki, mümkündür. İstək olmalıdır. Yəni ki, ölkə bir böyük ailədir. Ola bilməz ki, bu ailənin başında duran bir şəxs, uşaqlarının ikisinə, üzr istəyirəm, biraz bəsit də çıxmasın, quyruqlu qoyun əti ilə bir yaxşı kabab qoysun, qalanın da qabağından göydən göyərtilən atsın ki, get dolan. Ədalət prinsipi elə burada pozulur da. Cəmiyyətdə bütün narazılıqların kökündə qanunların pozulması dayanır. İnsanların münasibətinin təzahürü var da. Bütün bunlar dayanır.